İslamda ailə mövzusu ikinci hissə. Ailənin insanda əks təsir qoyması. İslam dini bizə olduğumuz çevrələrdə, xüsusilə də ailə mühitində iman faktorunu gücləndirməyi tövsiyə edir. İman fərdi həyatda hədəfə çatmağa əsas amil hesab olunduğu kimi, ailə də bu amal üçün çox mühümdür. Lakin çox təəssüf ki, bəzən iman əhlinin qurduğu ailə aramlıq, xoşbəxtlik və rifaha deyil, fəsada səbəb olur. Bəzi həssas mövzulara diqqətsizliyimiz ailə kimi önəmli və fundamental hesab olunan bir dəyərin insanın islahıyla deyil, fəsada bulaşmasıyla nəticələnməsinə səbəb ola bilir. Bəs görəsən, ailənin insanı fəsada bulaşdırmasına səbəb nə ola bilər? Bu amillərdən biri ailə üzvlərimizin bizə qarşı şuuraltı təzyiq göstərmək vasitəsinə sahib olmalarıdır. Həmin təzyiq vasitəsi bizim onlara olan məhəbbətimizdir. Belə ki, bəzən bu məhəbbət bizə mənfi təsir qoyaraq düşüncə, əqidə və seçimlərimizi dəyişir. Bir zamanlar yaxşı deyil deyə dəyərləndirdiyimiz məsələlər onlara bəslədiyimiz məhəbbətin təsirinə düşərək yavaş-yavaş elə də pis deyil düşüncəsi ilə əvəz olunur. Ailəmizə qarşı olan məhəbbətimiz bir zamanlar ayıb hesab etdiyimiz məsələləri zamanla bizim üçün adiləşdirmə özəlliyinə sahibdir. Məsələn, evlənmədən öncə gələcək həyat yoldaşımızın bayağı verilişlər və ya seriallardansa mənalı işlərə vaxt ayırması bizim üçün önəmli idisə, evləndikdən sonra ona qarşı bəslədiyimiz hisslər belə düşüncələrimizə təsir qoyaraq bu barədə irad bildirməməyi daha məqsədə uyğun hesab etməyimizə səbəb olur. Bir halda ki, qeyd olunan serialların bir çoxunda ailə dəyərlərinin süsləşməsinə qulluq etməsindən və boşanmaların müəyyən hissəsinin səbəbkarı olmasından xəbərdarıq. Və ya evlənmədən öncə ibadətlərimiz bizim üçün önəmli bir məsələ hesab olunurdusa, evləndikdən sonra həyat yoldaşımıza qarşı bəslədiyimiz eşq və mehribanlıq hissləri onun bu əməlləri ciddi səbəb olmadan gecikdirməsinə, hətta bəzən yerinə yetirməməsinə don geyindirməyimizə və yazıq yorğundur sonra edər deyə düşünməyimizə səbəb ola bilir. Və ya bir gün övladlarımızın tərbiyəsinin qorunması məqsədi ilə onları müəyyən televiziya kanallarına baxmaqdan məhrum edirdiksə, sonralar onların istəkləri önündə məğlub olaraq bu məhdudiyyətləri ləğv edir və tərbiyələrinin başqaları tərəfindən idarə olunmasına göz yumuruq. Bütün bu qeyd olunanlar ailələrin düçar ola biləcəyi böhranlardandır. Bu barədə diqqətli olmaq və öncədən qarşısını almaq üçün lazımi tədbirlər görülməli, məsləhətlər alınmalıdır. İslam dini ailəyə xüsusi önəm verir və elə bu səbəbdəndir ki, ailələri təhdid edən və məqsədindən yayındıran bu kimi incə və həssas məsələlərə diqqətli olunmasına vurğulayır. Allah hər bir ailəyə mənəvi aramlıq əldə etməyi qismət etsin.